Bəzən insanlar hər hansısa səbəblərdən dolayı məktəbə gedə bilmir. Nəticədə təhsilsiz, savadsız, hətta öz adını belə yazmağı bacarmayan bir yetişkin olurlar. Lakin onlardan bəziləri isə nə qədər zaman keçsə də təhsil millətin gələcəyidir qayəsi ilə öz gələcəyini qurmaq, özünü inkişaf etdirmək yolunu seçir. Bəs həmin şəxslər üçün ölkəmizdə hansı imkanlar mövcuddur? Elm və təhsil eksperti Rizvan Fikrətoğlu Mediapost açıqlamasında bu proseslərdən danışıb. Stat. Təhsilə dair qanunvericilikdə göstərilir ki, dövlət cinsindən, irqindən, dilindən, dinindən, siyasi əqidəsindən, etnik mənsubiyyətindən, sosial vəziyyətindən, mənşəyindən, sağlamlıq imkanlarından asılı olmayaraq hər bir vətəndaşa ümumi təhsil almaq imkanı yaradılmasına və ayrı seçkiliyə yol verilməməsinə təminat verir. Ekspert bildirib ki, əvvəlki illərdə ümumi təhsil müəssisələrində oxuyub ümumi orta və tam orta təhsil səviyyəsini bitirə bilməyən şəxslər ekstrana təhsil alma forması üzrə aralıq imtahanlarında iştirak edirlər. Stat. Bu imtahanda iştirak etmək istəyən şəxs yaşadığı rayonun təhsil sektorunun müdürünün adına ərizə ilə yanaşı tələb olunan müvafiq sənədlərini təqdim edir. Nəticələr Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilən buraxılış imtahanlarına kimi açıqlanır. İmtahanlarında uğur qazanmış şəxslər ümumi orta və tam orta təhsil haqqında sənəd almaq üçün ümumi və tam orta təhsil səviyyəsi üzrə keçirilən buraxılış imtahanlarında iştirak etmək hüququ qazanırlar. Onun sözlərinə görə sağlamlıq imkanları məhdud və bu qəbildən olan şəxslərə də xüsusi yanaşma var. Stat. Bundan əlavə təhsildən yayılmış uşaqlara yaşadığı rayon üzrə təhsilə cəlb olunmalarına köməklik göstərilir. Azərbaycan Respublikası Təhsil Nazirliyinin 2014-cü il tarixli 645 nömrəli əmri ilə təsdiq edilmiş fərdi təhsilin təşkili haqqında qaydalarda göstərilib ki, müxtəlif səbəblərdən uzun müddət təhsildən kənarda qalmış şəxslər fərdi təhsilə cəlb edilirlər. Təhsildən kənarda qalmış şəxslərin fərdi təhsili Elm və Təhsil Nazirliyi tərəfindən təsdiq olunmuş nümunəvi tədris planları əsasında aparılır. Tədris planında nəzərdə tutulan fənlər üzrə proqramlar müəyyən edilmiş saatlara uyğunlaşdırılır. Fərdi təhsil təhsil müəssisəsinin direktorunun təsdiq etdiyi dərs cədvəli əsasında həftədə 4 gün olmaqla məktəbdə təşkil olunur. Bu zamanda dərs məşğələlərinin müddəti 45 dəqiqəyə müəyyən edilir. Fərdi təhsil yalnız ibtidai və ümumi orta təhsil səviyyələrində təşkil olunur. Rizvan Fikrətoğlu qeyd edib ki, uzun müddət təhsildən kənarda qalmış şəxslər üçün fərdi təhsilə cəlb edilmə əsasən 3 kateqoriya üzrə aparılır. Stat. Bunlar ümumi təhsilə ümumiyyətlə cəlb olunmayanlar, ibtidai təhsil səviyyəsini bitirdikdən sonra təhsildən kənarda qalanlar, ibtidai təhsil səviyyəsinin 4-cü, ümumi orta təhsil səviyyəsinin 9-cu sinifləri istisna edilməklə bu səviyyələr üzrə digər hər hansı bir sinfi bitirdikdən sonra təhsildən kənarda qalanlar olmaqla qruplaşdırılır. Fərdi təhsil almaq istəyən şəxslər və onların valideynləri digər qanunun nümayəndələri hər il iyul-avqust aylarında yaşayış yeri üzrə təhsil sektoruna təhsildən kənarda qalmasının səbəbi və hansı sinifdə təhsil alması göstərməklə aşağıdakı sənədlər əlavə olunmuş ərizə ilə müraciət edirlər. Fərdi təhsil almaq barədə müraciət edən şəxsin ərizəsi təhsil sektorunda qeydə alınır. Və onun fərdi təhsilə cəlbi barədə yaşadığı ərazidəki məktəbin direktoruna rəsmi məktub ünvanlanır. Ərizəçinin qeyd etdiyi sinif üzrə fərdi təhsilə cəlbi məktəb direktorunun əmri ilə rəsmiləşdirilir. Qeyd etmək yerinə düşər ki, fərdi təhsil yolu ilə ümumi orta təhsil səviyyəsinin 8-ci sinifini bitirmiş şəxslər arzu etdikləri halda müstəqil hazırlaşaraq ekstranat qaydasında imtahan verib təhsil sənədi alma hüququna malikdirlər. Təhsil eksperti onu da əlavə edib ki, Azərbaycanda Hind-Avropa mənşəyinə mənsub olan qaraçılar kimi etnik qruplaşmaya tez-tez rast gəlmək olur. Dilənçiliklə məşğul olan bu etnik qrupun əksər üzvləri Azərbaycanda qeydiyyatsız, pasportsuz yaşayırlar. Bu halda onların uşaqlarını icbari təhsilə cəlb etməkdə çətinlik yaşanır. Belə qənaətə gəlmək olar ki, oxumaq üçün həqiqətən də heç vaxt gec deyil.